Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. İlham Əliyevin xainliyi bu gün də davam edir. Ona görə də Türk ordusunun Azərbaycanda qalması mütləqdir və vacibdir. Türk ordusu Azərbaycanda öz hərbi bazalarını yaratmalıdır. Buna görə isə Azərbaycan xalqına ehtiyacımız var. Azərbaycan xalqına səslənirəm. Ay 28-i avqust saat 16:00-da hər kəsi Türkiyə səfirliyinin qarşısına səsləyirəm. Türkiyə səfirliyinin qarşısında çoxalmalıyıq. Öz sözümüzü qətiyyətlə deməliyik. Və Türkiyə hakimiyyətinə çatdırmalıyıq ki, xalq Türkiyə ordusunun Azərbaycanda qalmasını istəyir və Azərbaycanda Türkiyə ordusunun hərbi bazalarını yaradılmasını istəyir. Gəncədə yaşayanlar isə şəhidlər xiyabanına gedib orada şəhidlərimizi ana bilərlər. Bəli, bütün Azərbaycan ayağa qalxmalıdır. Biz Türk oğlu Türküyük. İlham Əliyev nəsli bilinməyən, kökü bilinməyən Azərbaycan xalqının düşməni bugünləri oturub yuxarı vəzifədə və Azərbaycan xalqını əzməklə, tapdalamaqla məşğuldur. Rusiya kimi düşmən olmuş ölkə bugünləri gəlib Azərbaycana əl qoyur və demək istəyir ki, Azərbaycan mənimdir. Amma Rusiya yaxşı bilsin ki, bizim o qədər igidlərimiz var ki, o qədər mübariz İbrahimovlarımız var ki, biz ruslara qan utdurarıq. Bəli, Rusiya öz çirkin əllərini Azərbaycanın üzərindən götürməlidir və Azərbaycan yalnız Türkiyənin yanında olmalıdır. Türkiyə də Azərbaycanın yanında olmalıdır. Biz iki dövlət, bir millətik. Bəli, biz türk qanı daşıyırıq. Bizim əslimiz, soyumuz türkdür. Ona görə də türklərə biz dəstək verməliyik. Türk ordusu Azərbaycanda qalmalıdır. Hamısı ayın 28-i bütün xalq olaraq Türkiyə səfirliyinin qarşısında Türkiyə Azərbaycanda qal, Türkiyə hərbi bazalarını Azərbaycanda yarat şüarları səsləndirməliyik. Minnətdaram hər kəsə ayın 28-i hamı Türkiyə ordusuna dəstək versin. Sağ olun əziz izləyicilər.